Fransanın paytaxtı Paris yaxınlığında elektrik qatarında naməlum kişi sərnişinlərə balta ilə hücum edib. Hadisə nəticəsində azı 4 nəfər yaralanıb, onlardan ikisinin vəziyyəti ağırdır. Xarici medianın yaydığı məlumata görə hadisə Siena və Marna departamentinin Ozuar La Ferrière stansiyasında baş verib. Yaralananlar arasında az yaşlıların olduğu bildirilir. Qeyd edək ki, hadisə yerinə dərhal polis və xilasetmə qüvvələri cəlb olunub. Polis zərər çəkənlərdən birinin əlindən, digərinin isə başından yaralandığını açıqlayıb. Qeyd edək ki, daha 2 nəfər yüngül xəsarətlər alıb.